Onun sözlərinə görə, ötən günlərdə Urmu Universitetinin mədəniyyət bölümünün keçirdiyi sərgidə dərnəklərin fəaliyyətini nümayiş etdirmək üçün yaxşı şərait yaranıb. Təmsil etdiyim dərnək Urmu Gölünə dəstək vermək məqsədi ilə imza toplamaq üçün bir sərgi stendindən istifadə etdi. Bu, öyrəncilər və müəllimlər tərəfindən rəğbətlə qarşılandı. Stend bir neçə saat sonra imzalarla doldu. Bundan sonra biz daha bir neçə stend sifariş etməli olduq. Qısa müddətdə bu qədər imzanın toplanması göstərdi ki, universitet öyrənciləri və müəllimlər Urmu Gölü böhranı ilə bağlı nigarandır, deyə o bildirib. Köhani əlavə edib ki, Urmu Gölü hər kəsə aiddir. Ona görə də gölün bərpası üçün bir elmi, əməli və ictimai tələbə ehtiyacı var. Bu işi siyasiləşdirmək və ya cinahlar arası məsələlərə bağlamaq düzgün deyil.